Tenliği halledin. Yüksek dereceli bir tenliği verilip mötercide x kvadratçık 16 vurulsun, mötercide x çıkılsın 3 kvadrat üstü yer 9 x kvadrat beraber 0'a. Bu tenliğe birinci bu hasilden başlayalım. Burada x çıkılsın 3 kvadratı bir et kimi baksak buna bu vurup mötercini açacak. Onda alınlar böyle bir hasil alınlar. X kvadratı vurulsun x çık 3'ün kvadratı çıkılsın 16 vurulsun x çıkılsın 3'ün kvadratı üstü gel 9 x kvadratı beraber 0'a. İndi ise tenliğin her tarafının bütün haller x çıkılsın 3 kvadratına böyle burada vurgulardan birinin azaldığı yani sadeleştireyim bunu. Eğer her tarafı x çıkılsın 3'ün kvadratına bölsek birinci etten kalır x kvadratı. Onu da qeyd edirik ki burada x çıkılsın 3'e bölürüksə onda yoxlayaq görək 3 kökü tənliyimizin hər kökü 3 dedik tənliyin köküdür yoxsa yox. Çünki x çıkılsın 3'e böldükdə biz bunun eğer x 3'e beraber olarsa 0 alınır. X çıkılsın 3. 0'a da bölmek olmaz. Onu yoklayalım. Göre 3 kökenliğin kökü de yoksa yok. 3'ün kvadratı 9 çık 16 vurulsun 3 çık 3 olur 0. İşte gel 9 vurulsun 3'ün kvadratı bu da 9. Bu 0'dı. Bu hedler 0'dı. 9 vur 9 81'e beraber oldu ki 0'dan farklıdır. Demeli 3 tenliğin kökü değil. Ona göre de 3'e bölmek olar. Daha doğrusu x çıksın 3'e bölmek olar. Onda bölsek x çıksın 3'ün kvadratına. Birinci etten kalır x kvadratı çıksın. İkinci etten kalır 16. Üçüncü de ise kalır 9 x kvadratı bölünsün x çıksın 3'ün kvadratı. Beraber 0'a. Tenliği biraz sadeleşti. İndi bu iki hed, iki kvadratlardır. Bir x kvadratı bu ise 3x bölünsün. X 3'ün kvadratıdır. Tam kvadratı ayırmağa çalışalım. Eğer tam kvadratı fərz edilir ki bu 3x bölünsün. X 3'ün kvadratıdır. Onda bir hattımız bu, ikinci hattı x çıxılsın. Bunların hasilleri tam fərz edilir ki bunu tam kvadratı ayırmışıq. Bunların cəminin kvadratı niyə bərabərdir? X kvadratı üstə gəl 2 vurulsun birinci hatt x vurulsun ikinci hatt 3x bölünsün x çıxılsın 3 üstə gəl 3x bölünsün x çıxılsın 3'ün kvadratı. İndi buradan fikir versek bu hədlərdən birinci ve sonuncu bizim tənliyi de var. Deməli tam kvadratı ayırdıq. Onların cəmi bərabərdir. Bu mötərizə çıxılsın bu ortadakı hədd. Eğer bu ortadakı hədd bu mötərizənin özünə baxsaq bu mötərizənin içindeki fərqi hesablasaq ortaq məxrəci getirsək x çıxılsın 3. Surətdə olar x kvadratı çıx 3x. Üstə gəl 3x. Buradan x 3x'lar gelir, qalır x kvadratı bölünsün, x çıxılsın 3. Ki bu da elə bizim bu kənardakı ikinci həddimizə bərabərdir. Oxşuyur. Yəni 3'ü çıxarsaq mötərizə xaricinə alınır həmin ki hədd. Ona görə bundan istifadə edirik. Deməli buradan əgər yazsaq bu iki həddin cəminin yerine yazaq x üstə gəl 3x bölünsün x çıx 3'ün kvadratı bu mötərizə çıxılsın və ikinci hədd 6x kvadratı bölünsün x çıxılsın 3 çıxılsın 16 bərabərdir 0'a. İndi bunları silə gəlirik buradan. İndi bu mötərizənin yerinə yazaq ortaq məxrəc gətirsək bunları getirdik x çıxılsın 3
surette oldu. X kvadratı 3 x'lar gitti kaldı. X bölünsün 3, x çıksın 3 kvadratı. Bu da burada da kvadratıdır. Çıkılsın 6 x kvadratı bölünsün x çıkılsın 3 çıkılsın 16 beraber de 0. Şimdi eğer burada x görür ki bu mötercelerde x kvadratı böl x çıkılsın 3, burada da x kvadratı bölünsün x çıkılsın 3. Böyle bir evezleme ile x kvadratı bölünsün x çıkılsın 3'ü bir t ile evezleyik. Onda tenliğimiz düşer böyle bir şekilde. T kvadratı çıkılsın 6t çıkılsın 16 beraber 0'a. Aldık bir kvadrat tenlik. Buradan kvadrat tenliği halledeyim. T 1 2 beraber olar 6 plus minus kök altında 36 çıkılsın 4 vur üstte yer olar burada. Üstte yer 4 vur 16 bu da olur 64. Bölünsün 2. Buradan da bu da beraber de 6 plus minus 10 bölünsün 2. Demek T1 beraberdi 6 üstte yer 10. 16 bölü 2 8. T2 de beraberdi 6 çıkı 10. Menfi 4 bölü 2. Menfi 2. Demek 2 kök aldık. Onu da alırıq qayıtsaq əvəzləməmizə. Birinci x kvadratı bölünsün x 3 bərabərdir 8-ə. Bu tənliyi həll edirik. Birinci bu tənliyi həll edəcək. Alınır x kvadratı çıx 8 x tənasib qaydasına görə üstə gəl 24 bərabərdir 0-a. Burdan da x bərabər deməli 8 plus minus kök altında 64 çıxılsın 4 vur 24. 4 vur 24 bu da olur 96. Bölünsün 2. Buradan görürük diskriminant 0'dan kiçikdir. Deməli bu tənliyin həqiq ədədlərdə kökü yoxdur. Bu boşluqdur. İkinci kökə baxaq. İkinci kökdə x kvadratı bölünsün x çıxılsın 3 bərabərdir mənfi 2-yə. Yenə tənasib qaydasına görə x kvadratı üstə gəl 2x və bu hasil olur mənfi müsbət 6 sol tərəfə keçirdəndə olur mənfi 6 bərabərdir 0-a. Buradan da x bərabərdir mənfi 2 plus minus kök altında 4 üstə gəl 4 vur 6 yəni 24 24 bölünsün 2-yə. Bu da bərabərdir mənfi 2 plus minus kök altında 28 bölünsün 2. Deməli x1 bərabərdir mənfi 2 bölü 2 mənfi 1 üstə gəl 28-i 4 vur 7 kimi yazsaq 4-dən 2 çıxır 2-dən 2 gedir ixtisarı qalıb kök altında 7 x2 ilə bərabərdir mənfi 1 çıxılsın bu dəfə yenə həminki çıxılsın kök altında 7 deməli 1 kök oldu mənfi 1 üstə gəl kök altında 7 ikinci kök isə olur mənfi 1 çıxılsın kök altında 7.